Hər vaxtınız xeyir, problem efirdədir. Bugün də bir neçə problemə işıq salmaq niyyəti ilə görüşünüzə gəlmişik. İşıqlandırdığımız problemləri isə biz yox, siz tamaşaçılar seçirsiniz. Necə? Bizim poçt ünvanımıza məktublar yollamaqla. Ünvanınızı bir daha xatırladım. Bakı şəhəri, Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 2-21. Bizə yazdığınız məktubda probleminizi qeyd etməklə yanaşı özünüz haqqında məlumat verməyi də unutmayın. Yəni ad soyadınız, şəxsiyyət vəsiqənizin nömrəsi və əlaqə nömrəniz mütləq göstərilməlidir. Təəssüf ki, elə bu günlərdə əlimizə çatan bir neçə məktub var ki, əlaqə nömrəsi göstərilmədiyi üçün onları işıqlandırmaq imkanımız sıfıra bərabərdir. Konkret olaraq bizə məktub ünvanlamış Axsu rayonu Qəşət və Ləngəbir kənd sakinlərinin kollektiv müraciəti. Bərdə rayonundan Tofiqə Mehdiyevanın, Axstafa rayonunun Qırılı kəndindən Mübariz Orucovun məktubları məhz belələrindəndir. Adını çəkdiyimiz şəxslər hazırda verilişimizi izləyirlərsə, onlardan 055-510-02-02 nömrəsi vasitəsilə bizimlə əlaqə saxlamalarını xahiş edirik. İndi isə bugün izləyəcəyiniz sujetlərlə qısaca tanış olaq. Sosial yardımı kəsilən Beyləqan sakini, tərtərdən olan ailənin problemə üz tutma səbəbi, Qəbələnin Solquca kəndinin sakinlərinin insanı heyrətə salan görüntülərini izləyəcəksiniz. Beyləqan rayon sakini Mahir Qasımov aldığı ünvanlı sosial yardımın kəsilməsindən gileylənirdi. Bölgə əməkdaşımız deyilən ünvanda olub, sakinin dərdini dinləyib. Öz növbəmizdə problemin səbəbini və ondan çıxış yolunu öyrənmişik. Beyləqan rayon sakini Mahir Qasımovun ailəsi 5 nəfərdən ibarətdir. Maddi durumu yaxşı olmayan ailə 2 ay öncəyə qədər ünvanlı sosial yardım alıb. Fəhləli ilə məşğul olan ailə başçısı bir müddət əvvəl iş şəraitində keçirdiyi qəza nəticəsində ayağından zədə alıb və əmək qabiliyyətini qismən itirib. Buna görə pensiya ilə təmin olunan Mahir Qasımova ikinci zərbə 2 ay əvvəl dəyib. O, sosial yardımdan məhrum olub. Ailənin xanımı Mənsura Qasımova vəziyyətlərinin acınacaqlı olduğunu deyir. Yoldaşım fəhlə işləyərkən qəzaya düşmüşdü. Ayağından əməliyyat olundu. İndi vəziyyətimiz çox çətindir. 110 manat məvacə alır. O da heç mənim uşaqlarımın nə yeməyin, nə su pulu, nə qaz pulu heç bir şey ödəmir. Sosial yardım alırdıq. O da 2 ay öncədən kəsilib. Vəziyyətimiz çox çətindir. Uşaqlar da məktəblidirlər, yəni çatdıra bilmirəm. Onların yeməklərini, içməklərini, məktəb pulun yəni çatdıra bilmirəm. Məktəbə ayaqqabısın, paltarın, dərs ləvazimatlarını yəni çatdıra bilmirəm. Ailənin aldığı ünvanlı sosial yardımın kəsilmə səbəbini öyrənmək üçün Dövlət Sosial Müdafiə Fonduna müraciət etdik. Qurumdan bizə bildirildi ki, Qasımov Mahir Aydınoğlu ünvanlı sosial yardımla bağlı müraciət edərkən MUZD-la, yəni əmək müqaviləsi ilə işlədiyini qeyd etsə də bu məlumat öz təsdiqini tapmayıb. Bundan başqa vətəndaş ərizə bəyannamədə adına rəsmiləşdirilmiş telefon nömrələrini, eləcə də adına olan fərdi yaşayış evini qeyd etməyib. Ona görə də ailəyə ünvanlı sosial yardım təyin olunmasından imtina edilib. Növbəti dəfə həmin məlumatları düzgün qeyd edərək müraciət edərsə, vətəndaşın ünvanlı dövlət sosial yardım almaq hüququnun yaranıb-yaranmayacağına bir daha baxılacaq. Ötən gün Pirşağı sakini 2-ci qrup Əlil Cəmilə Arzumanovanın probleminə yenidən qayıdacağımıza söz vermişdik. Beləliklə, həmin problemə rəsmi cavab var. İzləyək. Epilepsiyadan əziyyət çəkən 2-ci qrup Əlilə Cəmilə Arzumanovanın şikayətini verilişimizdə işıqlandırmışdıq. Xatırladaq ki, Bakı şəhəri Sabunçu rayonu Pirşağı qəsəbəsi lokomotiv düşərgəsində artıq 18 ildir ki, tək tənha yaşayan 56 yaşlı Cəmilə xanım pensiyasından məhrum edildiyindən şikayətçi idi. Belə ki, 2006-cı ildən xəstəliyinə görə pensiya alan Cəmilə Arzumanova 4 aydır ki, pensiyasından məhrum edildiyini deyirdi. Epilepsiya xəstəliyindən əziyyət çəkən Cəmilə Arzumanova heç arada işləmədiyindən 2-ci qrup əlillik dərəcəsinə görə aldığı pensiyadan asılı olduğunu da vurğulamışdı. 5 il elə bir 3-cü qrup olmuşam. 10 ildir 2-ci qrupam. İndi 10 ilim tamam olanda dedilər mənə ki, getkinən həkimlə keç. Mən də 11 nömrəli şəhər poliklinikasına keçirəm. Elmira İbrahimovadır həkimim. Gedib onu da keçdim, 88-i yolladılar, elə oynandı 4 ayda kesiblər, kiraya pul verə bilmirəm, ərzaq ala bilmirəm. Deyir, get xəstəxanada yat, deyirəm, ver mənə göndəriş, gedim. Göndəriş verir, gedirəm, xəstəxanada da yer yoxdur.
İndi mən nə etməliyəm? Cəmilə Arzumanovanın müraciəti ilə bağlı sualımızı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Xidmətinin mətbuat katibi Gülnar Əzizova cavablandırdı. Gülnar xanım bildirdi ki, Arzumanova Cəmilə Əhliman qızına məxsus səhiyyə müəssisəsi tərəfindən e-sistemə daxil edilən forma 88-ə əsasən 12 fevral 2021-ci il tarixində imtina cavabı verilib. Belə ki, şəxsin əsas diaqnozu ilə bağlı stasionar müalicəsi sonuncu dəfə 2010-cu ilə aiddir. Son 11 ildə vətəndaş xəstəliyi ilə əlaqədar ümumiyyətlə heç bir stasionar müalicə almayıb. Bundan əlavə Cəmilə Arzumanovanın göndərişində əsas diaqnozu üzvi mənşəli şəxsiyyət pozğunluğu, epilepsiya, qıcolma tutmaları və şəxsiyyət dəyişkənliyi qeyd edilsə də şəxsin 2020-ci ilə qədər sosial-ictimai işlərdə çalışdığı müəyyən edilib ki, bu da əsas diaqnozla ziddiyyət təşkil edən məqamdır. Cəmilə Arzumanovanın əsas diaqnozunun dəqiqləşdirilməsi üçün onun ixtisaslaşmış tibb müəssisəsində müayinə və müalicəsi məsləhət görülür. Bundan sonra vətəndaş əlilliyin müəyyən olunması ilə bağlı yenidən rəsmi qaydada müraciət edə bilər. Odur ki, Cəmilə xanım ən azı ixtisaslaşmış müəssisədə müayinə olunub rəy almalıdır. Çünki bu diaqnoz sosial-ictimai işlərdə işləməyə imkan verməyən diaqnozdur. Artıq qeyd etmişdik ki, qaynar nömrəmiz olan 055-510-0202 nömrəsinə sizi narahat edən problemləri təkcə mətn formasında deyil, video şəklində də göndərə bilərsiniz. Qəbələ rayonu Solquca kənd sakinləri deyilən kimi ediblər. İndi izləyəcəyiniz kadrlar hansısa filmdən deyil, həmin kənd sakinlərinin gündəlik həyat tərzidir. Bu görüntülər hansısa ekstrem yarışından deyil, videonu Qəbələ rayonu Solquca kənd sakinləri bizə yollayıb. Yağan yağışlardan sonra Türyançayın bir qolu olan Qaraçayın səviyyəsinin artması kəndin yollarını keçilməz edir. Gündəlik olaraq yolu, daha doğrusu çayı bu cür təhlükəli şəkildə keçən sakinlər körpü salınmasını istəyirlər. Sakinlərin probleminə aydınlıq gətirmək üçün Solquca kənd bələdiyyəsi ilə əlaqə saxladıq. Oradan bizə bildirdilər ki, məsələ ilə bağlı aidiyyatı qurumlara məlumat verilib. Artıq kənd ərazisinə mütəxəssislər gələrək baxış keçiriblər. Yaxın vaxtlarda sakinlərin probleminin geridə qalacağı, körpü tikiləcəyi gözlənilir. Tərtər rayon sakini Sadiq Quliyevin isə yaşayış yeri ilə bağlı problemi var. Tərtər rayonu Evoğlu bələdiyyəsinin sədri Məhəmməd Şirinov sakinin probleminə aydınlıq gətirib. Beləliklə, Sadiq Quliyevə şad xəbərimiz var. Tərtər rayon sakini Rəşad Quliyev iflic keçirdiyindən birinci qrup əllidir. Onun həyat yoldaşı deyir ki, Rəşad illər öncə beyninə qan sızması nəticəsində iş qabiliyyətini itirib və onların ailə vəziyyəti çox pisdir. Üç qız övladı sahibi olan ailə bugün qohumlarının evində məskunlaşıb və yalnız Rəşadın aldığı əlillik pensiyası ilə dolandıqlarına görə maddi durumları çox ağırdır. Üç körpə qızım var. Adəti qurumlara müraciət eləmişik, şəraitimiz də burada göz qabağındadır hamısı. Heç ev bizim ev deyil, gəlmişik qohumun evində qalırıq, qaynatam gilin evində 2 də balaca otaqdır. Orada da 13 nəfər bir yerdə yaşayırdıq, yatmağa yer də yox idi, məcbur oldu, gəldi, köçdü, qohumumuz sağ olsun təmənnasız verdi bizə evi ki, biz Bakıdan qaydanınca siz də gəlin burada qalın. Bu da müvəqqəti qalın, indi onlar Bakıdan qaydanda biz gəri təzdən qaydaq öz evimizə. Orada da yatmağa yer yoxdur. Şəraitimiz də belə, burada da qaz da yox, su da yox. Adiyyatı qurumlara müraciət eləmişik, neçə dəfələrlə müraciət eləmişik. Amma heç bir köməkli yardım göstərmirlər bizə.
Dolanışımızdaki yoldaşım pensiya alır, mənə də ona baxmağa görə pul verirlər. Yoldaşım da 50% pensiyasını tuturlar kreditə görə. Dolanışımız da çətindir. Bu vəziyyətimiz də belədir. Budur yəni. Rəşad Quliyevin atası Sadiq Quliyev isə deyir ki, kənddə iki otaqlı evi olsa da, həmin evdə onun digər oğlu ailəsi ilə birlikdə yaşayır. Elə bu səbəbdən də onlar həyətiyanı torpaq sahəsi alıb, Rəşad üçün bir ev tikmək istəyirlər. Buna görə də müvafiq qurumlara müraciət ediblər, amma təəssüf ki, onlara köməklik edən olmayıb. Oğlum paraliz keçirib, bu da ikilə yaxındır, ev yoxdur, öz yaşadığım ev. Onda orada da imkan yoxdur, ev uçub tökülür, həm darısqallıqdır, orada da 3 dənə uşaqdır, bunun da 3 dənə uşağı bu bir yerdə, onu da elə bir başlı səs götürmür. Ona görə də bu evdə burada yaşayır, bunun da şəraiti yoxdur, müvəqqəti, bu da müvəqqəti yaşayır. Bu ev kimindir? Bu qohum evidir. Qohum evidir, verib ki, naləşdən müvəqqəti yaşamaq üçün özləri gələcəklər. Elə müvəqqəti burada yaşayırıq. Torpaq sahəsi ayrılsa, ondan nə bilim, nəsə bir köməklik olsa bu uşaqları yerləşdirməyə. Bu qışı bunlar zülüm çəkdi burada, odunla, qaz yox idi. Oğlum da ki, görürsən, Allah şükür ki, göz qabağındadır, cavandır. O, özün idarə edə bilmir, onun özünə bir nəfər adam lazımdır elə. Biz də adiyyatı qurmaq xahiş edirik ki, köməkliyə eləyə. Məsələyə Tərtər rayon Evoğlu kənd bələdiyyəsinin sədri münasibət bildirdi. Quliyevlər ailəsində bağlı sizə onu deyə bilərəm ki, onlar uzun müddət Bakı yaşayırdılar, gəlib də bizim kənd, Halazda bizim kənddə yaşayırlar, qohumunun evində yaşayırlar. Bizə Evoğlu bələdiyyəsində həyətlərin torpaq sahəsində bağlı heç bir müraciət eləmiyibdilər. Əgər Evoğlu bələdiyyəsində həyətlərin torpaq sahəsində bağlı müraciət eləyərlərsə, 12 sot torpaqla onları biz təmin edərik, bələdiyyə aid rüsumları ödədikdən sonra. Çünki onların rüsumları ödəməmək haqqında heç bir imtiyazları yoxdur. Odur ki, Quliyevlər ailəsi verilən tövsiyyəyə əməl edib, əvvəlcə bələdiyyə üst tutsunlar. Bugünlük bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza yollamağı unutmayın. Hələlik!